evlərimizi. İndi üç dəfə çəkdik. Bu, valla bu adlandalı bir dəhtdir. Valla böyle belə yaşamaq olmaz. Yavaş-yavaş qaloşdan keçmişik hamımız sapoqa. Bu vəziyyət. Bunun şambosu. Dolub şambo. Qalxır, tökülür. Qalxır, tökülür, gedir bu. Hər nə qədər bataqlığa bənzəsə də, bura Sabunçu rayonu Romana qəsəbəsi ikinci döngə adlanan yaşayış məskənidir. Sakinlərin sözlərinə görə buranı özlərinə yurd yuva seçəndə, ağıllarına da gəlməyib ki, bir gün belə dırnaqarası göl mənzərəsi ilə üzləşərlər. Özü də səfalı yox, baş çatladan üfunətli göl mənzərəsi, hansı ki özü ilə bolluca xəstəliklər, nəmlik və həşəratlar gətirir. Səbr kəsası da elə bu şambolar kimi dolub daşan qonşuların qışı ayrı, yayı ayrı cəhənnəmdir. Şambolar vaxtaşırı təmizlənsə belə, illərdir torpağa nüfuz edən qrunt suları artıq üzə çıxır. Qısaca, bu insanların gününü qara edən su onlar üçün yalnız atalar sözündə aydınlıqdır. Su yoxdur, su öz vəsaitimizə çəkmişik. Balaca bir nazik bir turba ilə çəkmişik, 20-25 evə çəkmişik. Sakinlər çox, su az. Suyu da vermirlər. Yayda konkret su yoxdur, su maşınları gəlir. Ancaq su maşınları ilə gətiririk. Kanalizasiya da gətiririk maşınları, çəkdiririk, aparırıq. Yenə həmən şey olur. Yerində olur həmən şey. Yəni bu nəsə olmalıdır, bu həlli bir yolu olmalıdır. Sakinlərin sözlərinə görə onların dərdinin dərmanı cəmi 250 metr uzaqlıqdadır. Bəli, ətraf küçələrdə həm su, həm də kanalizasiya xətti mövcuddur. Təəssüf ki, qonşudakı xoşbəxtlikdən burada yaşayanlara pay düşməyib. Yaxınlıqda nasos stansiyası da var, kanalizasiya şəbəkəsi də var. Sadəcə, yəni icra hakimiyyətinə müraciət edir, Azərsu yönləndirir. Azərsu da deyir ki, yəni layihəyə düşəcək, o layihə hələ 6 ildir düşmür. Halbuki qonşu küçələrdə su da çəkiblər, kanalizasiya xətti də çəkiblər. Demək olar ki, 6-7 il vəziyyət bu vəziyyətdədir. Yəni bütün qurun kanalizasiyası budur. Yəni bütün həyətlərdə şambo quyuları olduğu halda yenə qaynır da. Yəni torpaq nə qədər bu suyu içsin ki? Yəni yenə deyirəm, həyətdə oturmaq olmur iydən. Sadəcə əziyyət çəkən biz insanlarıq. Evləri su basdığı olub. Bəli, bütün padvalların hamısı, bütün padvalların hamısı suyun altındadır. Gedib çəkib görsədə də bilərik. Bax bura baxın. Görün, mən padvalda suyun içində qalmışam. Suyun altında ölürük. Ağcaqanaddan, yayda ilanların əlindən qalmışıq belə. Nahamar yollar və bərabərində gətirdiyi səki, işıqlandırma, daha doğrusu işıqlandırmama problemi də digər tərəfdən şikayətçiləri təngə gətirib. İstiqlal, Gənclik, Mövsüm Sənani, Məhəmməd Füzuli, Nəsrəddin Tusi adlı 5 məhəllə daxili küçənin ümumi uzunluğu təxminən 5 kilometrdir. Mütəfəkkirlərin adını daşıyan, Gəncliyə və İstiqlala yaraşmayan bu yollardan gün ərzində minlərlə insan keçir. Qurumların qapısını döyməkdən bezən qonşular məcbur qalıb öz imkanları ilə daşdan çıngıldan alıb yola səpiblər. Lakin bu da onları sözü gedən problemdən bir dəfəli xilas etməyib. Qonaq gələndə, kimsə dost tanış gələndə gəldi, burada da insan yaşayar. Bu yollar asfaltlanıb heç? Bu yollar heç vaxt asfaltlanmayıb. İllərdir problemlər içində boğulan sakinlər dəfələrlə aidiyyatı qurumlara üst tutsalar da heç bir müsbət nəticə əldə edə bilməyiblər. Odur ki, Real TV olaraq bu dəfə biz həmin qurumlara müraciət etdik. Sakinlərin illərdir məruz qaldığı su və kanalizasiya təchizatı problemi ilə bağlı müraciətimizi Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı cavabladı. Həmin ərazidə mərkəzləşmiş qaydada içməli və tullanıcı su xətləri çəkilməyibdi. Mövcud su xətləri də vətəndaşlar tərəfindən quraşdırılıb və tikinti normalarına cavab verməyən fərdi xətlərdir. Amma Abşeron yarımadasının baş planı əsasən gələcəkdə həmin ərazilərdə mərhələli şəkildə həm mərkəzləşdirilmiş içməli su, həm də tullanıcı su infrastrukturunun yaradılması planlaşdırılır. Asfalt üzünə həsrət qalan yolların müqəddəratı ilə bağlı sorğumuzu isə yolladıq Sabunçu rayon icra hakimiyyətinə. Sorğumuzu cavablayan Romana qəsəbəsi üzrə icra nümayəndəsi Zülfüqar Mirzəliyev bildirdi ki, küçələrin vəziyyətindən agahdılar. Artıq bununla bağlı lazımi müraciətlər də edilib. Qəsəbə və məhəllə daxili yolların asfaltlanması aidiyyatı üzrə sözü gedən qəsəbənin Dostluq, Məhəmməd Füzuli, İstiqlal, Mövsüm Sənani və Gənclik küçələrində də yolun təmiri ilə əlaqədar rayon icra hakimiyyəti tərəfindən aidiyyatı üzrə məktub göndərilmişdir. Belə, eşidib gördüklərimizi olduğu kimi göstərdik. Aldığımız cavablar ümid verici olsa da, hər iki qurumdan dəqiq bir vaxt, zaman öyrənə bilmədik. Belə görünür, qəsəbənin problemlərinin həlli uzandıqca, Romananın problem romanına efirimizdə hələ çox yer verməli olacağıq.